Bir de mən Şuşanı mədəniyyət paytaxtı elan etmişəm, məmurlar paytaxtı elan etməmişəm. Ona görə hərə otursun yerində öz işi ilə məşğul olsun, məni də əsəbləşdirməsin. Bu sözləri Azərbaycan Prezidenti İlham Əliyev fevralın 1-də Abşeron rayon mərkəzi xəstəxanasının yeni inşa edilən binasının açılışından sonra Azərbaycan televiziyasına müsahibəsində bildirib. Ölkə başçısı qeyd edib ki, Şuşanın ərazisinin ölçüsü 300 hektardır. Ətraflı Oxazın təqdim etdiyi növbəti materialdır.